bilirdi ki, ora ölümlər yeri adlanır. 21 yaş yaşadı, amma heç incitmədi məni. Bir dəfə 2 gün zəng elədim, nömrəyə zəng çatmadı. 30-u bizə xəbər gəldi. 30 oktyabr. Şəhid Vüsalın anası deyəndə böyükdən kiçiyə hamı hörmət edir, ayağa qalxır. Kaş onun axırıncı sözünü eşidə biləydim. Alnağ, başı dik, qaraya bürünmüş şəhid anası Kəmalə Muradova. O, 21 yaşlı şəhid Vüsalın anasıdır. Bəli, 21 yaşda leytinant rütbəsi almış əsil komandirin anası. Vüsal Bakıda doğulub boya başa çatır. Ali hərbi məktəbi bitirir. Vaxtından əvvəl ona leytinant rütbəsi verilir və öz əsgərləri ilə birgə yollanır hünər meydanına. Tağımda komandir olsa da, bəzi əsgərlərindən yaşca balaca idi. Amma bu yerdə yaxşı deyirlər. İnsanın yaşı yox, yaşadıqları böyüdür. Lakin valideynləri Vüsalın döyüşdə olduğunu bilmirdi. Çünki bunu Vüsal istəmişdi. Vüsal əslən Ağdamlıdır və döyüşdə tək məqsədi Ağdamı görmək olub. Amma arzuları fərqli idi. Şəhid olmaq. Bunu yəni tək mənə yox, qardaşına da deyib, yoldaşlarına da deyib, əskərləri də deyirdi ki, ya axıra qədər gedəcəm, ya şəhid olacam. Bir də ən çox arzusu qardaşına da deyirmiş Azərbaycanı gəzmək. Dostları ilə danışıb, qardaşına deyib, amma evdən nə atası, nə mən. Biz bilməmişik o müharibədə olduğunu. Xəbər gəldi, yaralı xəbəri, demə şəhid olmuşdu. Tam xəbərsiz, yəni biz incitməmək üçün. Hazır deyil idim. Əskərinin biri deyir ki, bizə çörək gəlirdi. Öz çörəyin hamıya paylayırdı, öz çörəyindən də bizə verirdi ki, mən öyrəşmişəm siz, amma yəni, bir də çətinlik görməmişsiniz də. Yəni, öz çörəyin də bizə verirdi ki, haldan düşmüşsünüz. Şəhid Vüsalın anası olmaq necəyiz? Qürür duyuram. Həmişə başımı dik tutmuşam. Fəxr verib mənə. İndi də ki, ən uca zirviyə qalxdı. Şəhidlik zirvəsi. Heç nə istəməzdi, heç nə. Heç nə. Heç bir əziyyət olmayıb bizə. Demişdi kəşfiyyata gedəyəm. Biz narazı idik ki, elə bil bir yüngül şeyə gedik. Deyirdi, yox, gedəyəm kəşfiyyata, arzumdur. Elə bizdən xəbərsiz getdi, girdi kəşfiyyata. O yaxşı xövf məktəbi, əlası olubdur. İstəyirdim bir yüngül işləsində, bir valideyn kimi. Ha nə olur olsun, istəyirdim bir yüngül. Amma öz arzusuydu ki, onun hərbisi olmaq. Öz şəhid olmaq. O ki, o getdi şeyə, Ali Hərbi Məktəbə. Orada ki, kəşfiyyat qrupunu seçəndən sonra düzdür, indi maa demirdi, biraz aramızda. Amma məsələn, yoldaşlarına deyirdi, qardaşına deyirdi ki, şəhid olmaq şərəf işidir. Hər adam şəhid olmur. Yoxluğa görə ağır hissdir. Açıq deyəyim. Amma şəhidliyə görə çox qürurlu şeydir. Çox qürur duyuram. Zəngilanın 5 kənd 5 yüksəkliyinin alınmasında şücaət göstərib. Cəbrayılda, Qubadlıda bir müddət olub. Ən axırda da Hadrut Xocavəndin azad olunması uğrunda. Döyüşdə də deyirmişlər ki, tağım komandiri olsa da, yəni 21 yaş olub da, bunun əskərləri olub ki, 26-25 yaş olub. Buna deyiblər ki, sən biraz qal arxıya, hələ cavansan da. Bu, o qədər mərd olub ki, deyib ki, mən sizdən cavan olsam da, mən heç kimin evinə zəng eləyib deyə bilmərəm ki, mənim əskərim şəhid olub. Elə bu şəhid olandan sonra da oğlan mənə deyir ki, hamımız oturduq yanında. Bəs dedik, biz necə sizin evə zəng eləyək deyək ki, Vüsal şəhid oldu. Yəni, deyirlər ki, nə qədər deyirdik ki, qal arxıya qalmırdı. Deyirdi ki, mən qorxsam deməli, mən komandir deyiləm. Böyük qardaş elə bir hissdir ki, arxada həmişə bir dayağın olur da. O, indi də mənim üçün ölməyib, onsuz da ömür boyda mənim üçün yaşayır o uşaq. Yəni, mənim üçün elə bir iz qoyub getdi ki, yəni, fəxirdir o mənim üçün. Şəhidin qardaşıyam, bir qəhrəmanın qardaşıyam. Arzuları ilə yaşayıb, amalına çatan şəhid. O nə istədiyini yaxşı bilirdi. Sanki bu illərdə özünü vətən müharibəsinə hazırlamışdı. Və ağır döyüşlərdə əsil mərdlik göstərib şəhadət zirvəsinə haqq etdi. İndi o, tarix yazıb, tarixdə iz buraxanlardandır. Vətən və bu vətənin mərd xalqı səni və sənin kimi silahdaşlarını heç zaman unutmayacaq. Arzularının içində rahat uyu şəhidim.